Getdiyin yollara rəng qatmaq üçün yeni bir üslub kifayət edir. Dəyişmək səni daha cazibədar və yadda qalan edir. Öyrəşdiyin dadlara bəzən yeniliyi qataraq ağız dadını dəyişməyin nəyi pisdir ki? Öyrəşdiyimiz və sevdiyimiz Mamedov ləzzətinin yeni dadda yenidən qarşımıza çıxdığı kimi. Həyatına rəng qatmaq sənin əlindədir. Yeni Mamedov ləzzətini kəşf et, həyatına rəng qat.